Salam dəyərli Radio Qərb dinləyiciləri, biz yenidən studiyanızdayıq və sizinlə birlikdə olacağıq yaxın bir saat ərzində. Bugün maraqlı mövzumuz var, Gənc Düşüncə proqramı yenidən efirdədir və təbii ki, maraqlı qonağımız var. Bir çox məsələləri onunla danışacağıq. Bildiyiniz kimi biz Gənc Düşüncə proqramında gənclərin baxışını, dünya ilə bağlı, maraqları ilə bağlı bir sıra məsələləri danışırıq, onların fikirlərini öyrənirik və onlara yer veririk. O baxımdan da özünü gənc hesab edən hər kəs bizimlə birlikdə qala bilər və biz Gənc Düşüncə proqramına start veririk. Bizim bugünkü qonağımız Gülaya xanımdır, tarixlə maraqlanır və Bakı Dövlət Universitetinin Qazax filialının tarix fakültəsində təhsil alır. Öncə salamlaşaq və sonra mövzumuza davam edək. Salam Gülaya xanım. Salam hər birinizə, çox sağ olun, minnətdarım. Xoş gəlmişsiniz. Xoş gördük bugün hər birinizi. Demək, bildiyiniz kimi Gənc Düşüncə proqramındayıq və burada bir sıra məsələləri danışacağıq. Öncə onu soruşum elə canlı yayımda. Həyəcan yoxdur ki? Xeyr. Çox gözəl. Demək, tarix fakültəsində təhsil alırsınız. Gənclər, bütün yaş kateqoriyasına olan insanlar bizi izləyir. Yəni, sizin tarixi seçmənizdə maraq nə olub? Tarixi seçmənizdə maraq bu ixtisası mənə sevdirən səbəb bundan ibarətdir ki, yəni, mən bu ixtisası seçdikdə əsl bir tarixçi kimi, mütəxəssis kimi yetişmək istəyirəm və Azərbaycan tarixini beynəlxalq arenalarda Azərbaycan gənci olaraq layiqli təmsil etmək istəyirəm. Çox gözəl. Yəni, tarix fənini sevib oxumusunuz. Çox yaxşıdır. Və belə düşünürəm ki, yəni, davam elətdirmək işinizdə də tarixlə bağlı davam elətdirmək istəyirsiniz. Bəli, yəni istədiyim nəticəyə nail olmaq üçün, yenə də qeyd etdiyim kimi, az öncə də qeyd etmişdim, Azərbaycan tarixini beynəlxalq arenada layiqincə təmsil etmək üçün mütləq şəkildə tarix ixtisasını davam etdirəcəm. Çox gözəl. Bir tarixçi kimi böyük arzularınız var. Tarix sizin təbirinizcə nədir? Tarix mənim təbirimcə belə deyək də, keçmişdən indiyə qədər Azərbaycan xalqının keçdiyi müəyyən mərhələlərdir, yəni xronoloji ardıcılıqdır. Amma xronoloji ardıcılığı olmanınla bərabər tarix yalnız illərin əzbərlənməsi deyil, onun müəyyən geopolitik baxımından da ona yanaşmalsan, siyasi baxımından, ta qədim dövrdən bugünə kimi dövlətlərin keçdiyi yollar olsun, iqtisadi, siyasi, sosial, ictimai vəziyyətlər olsun. Yəni, bu tarix hər tərəfə araşdırmadır. Yalnız illəri əzbərləməklə mən tarixçiyəm, yaxud da mükəmməl ixtisası bilirəm, bu ixtisasa mükəmməl yiyələnmişəm deyə bir təbir də yoxdur. Yəni, buna hər tərəfli yanaşmalsan, müəyyən tarixi hadisələrdən dərslər çıxarmalsan, bu tarixi hadisələr nəinki Azərbaycan, dünya xalqlarına hansı dərsləri verir, yəni müəyyən tarixini bilən, mən niyə düşünəm ki, hər bir xalq gələcək tarixində həmin səhvləri etmir. Çox gözəl. Bəli, dəyərli Radio Qərb dinləyiciləri, biz sosial şəbəkələrlə bağlı elanımızı bildirirdik. Bizi qərbxəbər.com saytı üzərindən Radio Qərbi seçərək dünyanın istənilən yerindən dinləyə bilərsiniz. Bizim həmçinin YouTube kanalımız var. Bu arada səsləniş eləmək istəyirəm ki, qərbxəbər yazaraq YouTube-da axtara bilərsiniz və orada da bizim bütün proqramlarımız, verilişlərimiz yayımlanır və zövqünüzə uyğun proqramlarımızı izləyə bilərsiniz və əlbəttə ki, dinləyə bilərsiniz. Biz verilişimizə qaldığımız yerdən davam edirik. Studiyada Gülay xanımdır. Gülay xanım o tarixlə maraqlanır və bir tarixçidir. An etibarilə Qazaxda təhsil alır. Biz onunla gənclərin fikirlərini öyrənirik, dünyaya baxışını, zövqlərini, maraqlarını öyrənirik. Bizim verilişimiz davam edir. Gülay xanım, demək ki, tarixlə bağlı maraqlı məsələləri dediniz, bildirdiniz. Boş zamanınızı necə xərcləyirsiniz? Boş zamanlarımda yenə də qeyd etdiyim kimi öz ixtisasım üzrə mütəxəssis kimi yetişmək üçün daha çox tarixi proqramlara baxmaq xoşlanıram, tarixi araşdırmalara aparıram. Həmçinin də belə qeyd edək də bədii Azərbaycan filmlərinə baxmağa daha çox sevirəm. Çünki bədii Azərbaycan filmləri elə özü bir tarixdir. Ən çox sevdiyim filmlər sırasında
İsmail Şıxlının Dəlikçür əsəri əsasında çəkilmiş Dəlikçür filmidir ki, həmçinin 7 oğul istənən filmlərdə çox sevirəm. Burada Azərbaycan gənclərinə nələr aşlanır? Mərdlik, qeyrətlik, Azərbaycan gəncliyinin məhz o dövrün demək olar ki, mərd, qeyrət oğulları olduğunu və Azərbaycan gənclər də onların varisləri olduğu aşlanır ki, yəni biz də onların adlarına layiq olaraq müəyyən addımlar atmalıyıq. Mərd, cəsinə belə qeyd edək də vuruşmalıyıq, istədiyimizə nail olmalıyıq, həmçinin haqqını haqqa verməməliyik, həmişə haqqının tərəfində durmalıyıq. Məhz buna görə də bədii filmləri daha çox izləməyi xoşlayıram. Çünki yenə də qeyd etdiyim kimi, bədii filmlər özü bir tarix əsəridir, özü bir tarixdir həmçinin. Ən çox sevdiyim filmlər sırasında da Anarın 5 mərtəbəli binanın 6-cı mərtəbəsi əsərinə uyğun olaraq demək olar ki, çəkilmiş əsərdir. Baş rollarında Təminə və Zaur obrazları canlandırılır. Yəni, izlədiyim daha çox maraq daimi kəsb edən filmlər bunlardan ibarətdir. Boş vaxtlarımda yenə də qeyd etdiyim kimi tarixi əsərlər, məqalələr oxumağı xoşlayıram. Tarixə hər tərəfi yanaşmağa çalışıram. Xarici ədəbiyyatlardan da daha çox əsərlər xoşlayıram. Məsəl üçün, buna Ernest Hemingway'nin əsərlərini misal çəkə bilərik. Onunsa dedektiv əsərləri daha çox xoşlayıram. Dedektiv əsərlərdən ən çox xoşuma gələn Elxan İratlının yazdığı əsərlərdir. Onun bir əsəri var, Ümidlərin İzliyilə. Düzdür, əsər çox gözəl əsərdir. İnsana müəyyən qədər psixoloji cəhətdən də təsir göstərir. Əsərdə Azərbaycan xalqının tarixində böyük bir soyqırım olan Xocalı faciəsinə götürülür. Yəni, məzmun bundan ibarətdir. Qeyd etdiyimiz kimi, yəni əslində Xocalı faciə deyil də soyqırım idi. Bir sözlə desək, türklərin tamamilə yer üzündən silinməsi, geosiyasi baxımından onların Cənubi Qafqazdan çıxarılması, silinməsi kimi bir proses idi. Yəni, gənclərə tövsiyə edirəm. Müəyyən yaş məhdudiyyəti var. Amma gənclərə tövsiyə edərdim bu əsəri oxumağı. Çünki bu əsərdə də yəni, Azərbaycan xalqının tarixi, keçmişi yenidən göz önünə gətirilir. Və bu tarixi hadisələrdə müəyyən dərs çıxarmamızı, dostumuzu, düşmənimizi daha düzgün tanımamızı bizə məsləhət görür. Çox gözəl, dəyərli dinləyicilər, Gülayə xanımla verilişimiz davam edir, dəyərli fikirləri var. Mən bu arada xatırlatmaq istəyirəm ki, əgər bizə həm saytımız üzərindən, həm YouTube kanalından və radiomuz üzərindən hər hansısa bir müraciət ola bilən varsa, sosial problem ola bilər, reklam, işbirliyi ilə bağlı, hər hansısa bir elanın paylaşımı ilə bağlı, İşbirliyi etmək istəyən insanlara bildirmək istəyirəm ki, info@qarbxəbər.com elektron adresimizdir və bununla yanaşı 050-408-97-11 bizim WhatsApp qaynaq xəttimizdir. Nə cür fikirləriniz varsa, həm mövzumuzla bağlı interaktiv şəkildə, həm də eyni zamanda əlbəttə ki, özünüzün hər hansısa bir məsələniz, təklifiniz, fikriniz, tənqidiniz varsa, təbii ki, yaza bilərsiniz, bildirə bilərsiniz. Biz hər kəsə açıq bir platformayıq və Radio Qərb olaraq gənc düşüncə verilişində düşüncələri danışırıq, fikirlər alış-verişi eləyirik və bütövlükdə bütün dünya ilə bağlı və gənclərin maraqları ilə bağlı bir sıra məsələləri öyrənməyə çalışırıq. Özünü gənc hesab edən bütün hər kəsi buraya dəvət edirik. Dəyərli dinləyicilər, biz sizə Radio Qərbdən səslənirik və Gülayə xanımla verilişimizi davam elətdiririk. An etibarilə önəmli suallarımız olacaq və biz mövzunun getdikcə dərinliklərinə enirik. Bilmək istəyirəm, evdən bayra çıxdıqda, yəni siz ölkədə nə cür bir gənclik görmək istəyirsiniz? Yəni, onun bir portretini cız desəm. Ölkədə nə cür bir gənclik görmək istəyirəm? Düzdür. Təhsil insana müəyyən qədər zirvə verər, müəyyən qədər vəzifə verər, iş, peşə verə bilər. Ancaq, yəni, mən hal-hazırda cəmiyyətimizin müəyyən mənfi xüsusiyyətləri nələrdir? İnsanlıq, anlayış, qarşısındakının fikrinə hörmət. Yəni, bunu müşahidə edə bilirik ki, hər təhsilli insanda bu xüsusiyyətlərin olduğu kimi bir təsdiq yoxdur. Yəni, onlar da bəzi hallarda qarşıdakını anlamırlar, fikirlərini hörmət etmirlər. Yəni, qarşıdakı insanı anlamağı, hörmət etməyi daha çox gözləyərim. Yəni, cəmiyyəti belə görmək istəyirəm ki, hər şey təhsil deyib tutmasınlar. Yəni, insanlıq varsa, bir-birəni qarşı anlaşma varsa, bu zaman hər şey daha gözəl ola bilər. Yəni,
karşımda gördüğüm gençlik, necə deyim, bir-birini anlamalıdır. Anlayış olmalıdır bir-birine karşı müəyyən qədər. Anlayışlara nəzarət edilməlidir. Yəni, bugün hər hansısa bir auditoriya qarşısında əyləşiriksə, bunu görürük də müəyyən cəmiyyətdə, auditoriya qarşısında bizə dərs tədris edən müəllimlərə qarşı edilən olur və bəzi hallarda insanlıq hərəkətlərindən kənarda olan gənclərimiz də var. Yəni, bu gənclərə məsləhət kimi deməyək də, bir fikir kimi bildirmək istəyirəm ki, bir gənc kimi. Daima karşımızdakına hörmət edək. Yəni bu yad insandır, buna bu hörmət etmək deyil. Həmin yad insan da ailəmizin bir üzvü kimi görək. Necə ki, ailə üzvlərimizə hörmət edirik, karşımızdakı insana da elə hörmət etməliyik. Yəni bu olsa, məncə cəmiyyətimiz mükəmməl olar. Yəni yalnız təhsil kimi bir müqədər artımız ola bilməz. Demək bizim ölkəmizdə ən çox danışılan və müzakirə olunan məsələlərdən biri də, təbii ki, biz Sovet dönəmini yaşamış bir ölkəyik və 70-i sovetlərin tərkibində olmuşuq və sovetlər dönəmindən sonra doğulan nəsil ilə həmin dönəmdə doğulan, yəni valideyn arasında çoxlu sayda, yəni fikir toqquşmaları yaşanır və əlbəttə ki, fərqli sistemlər, ayrı-ayrı sistem, müstəqil ondan sonra yaş fərqləri var. Eyni zamanda indi internet dönəmində yaşayırıq və o baxımdan da bir sıra, yəni fərqlər var, yəni fikir ayrışmaları var. Məsələn, sizin çevrənizdə, məsələn, özünüzdən, məsələn, götürə bilərsiniz, ailənizlə bağlı. Ola bilər ki, məsələn, ailə hər hansısa bir fikri bildirir, təcrübəsi ilə deyil, təbii ki, məsələn, o dönəmin pəncərəsindən baxır. Amma siz baxırsınız ki, bu, məsələn, demək, məsələyə, mövzuya bu dönəmin pəncərəsindən baxmaq olar, uğurludur deyə, məsələn, belə bir fikir ayrışmaları, yəni xoş məramlı fikir ayrışmaları olanda və bütövlükdə bu ailədəki fikir tarazlığını necə saxlayırsınız? Belə qeyd edək də, düzdür, əslində qeyd etdiyiniz kimi, yəni 70 ildən çox Sovet dönəmində yaşadığımız üçün bu, bizdən əvvəlki nəslin düşüncəsində hələ də Sovet dövrü onun adətənləri qalmaqdadır və yeni gəncliyin düşüncələrlə onların düşüncələri bəzi hallarda toqquşur. Mən belə qeyd edə bilərəm ki, o öz fikrini bildirdikdə, yəni ailə üzvlərindən mi desək, yaxud da ətrafında Sovet dövrünü yaşamış insanlar mı desək, öz fikirlərini bildirdikdə onun nəyə görə bu fikrə əsaslandırdığını onunla məlumat alıram. Sonra mən öz fikrimi deyirəm və öz fikrimi də əsaslandırıram ki, yəni müasir Azərbaycan cəmiyyəti ilə Sovet dövrü cəmiyyətində olan fərqləri onun nəzərinə çatdırdıqdan sonra ümidvaram ki, yəni biz bir-birimizi belə deyək də anlayırıq. Çünki o özlə başa düşür artıq ki, yəni bu 20-ci əsr deyil, Azərbaycan 20-ci əsrdən sonra çox inkişaf edib, təhsil müəssisələrinin sayı artıb, təhsil alan gənclərin sayı artır, xarici ölkələrə daha çox gediş-gəliş var, xarici adətənələrdən daha çox gənclərimizin məlumatları var. Yəni, insan nə qədər universal mı desək, nə qədər dünya görüşü olsa da, nə qədər məlumatlar əldə etsə də, onun üçün yenə məhduddur. Yəni, bilik tükənmir, məlumatlar tükənmir. Yəni, mən münasibətləri belə taraz saxlayıram ki, onun da fikrini anlayıram və bu fikrin niyə əsaslandırdığını, mən də öz fikrimi deyirəm, əsaslandırıram və müasir Azərbaycan cəmiyyətinin də qazandığı uğurlar, nailiyyətləri qeyd etdikdən sonra, yəni onlar mənim fikrimdən mənə qədər razılaşırlar. Çox gözəl. Yəni, bilmək istəyərdim, əlinizdə hər hansısa bir nə isə yasaqlamaq olsaydı elə bir haqqınız nəyi qadağan eləyərdiniz? Elə bir yəni haqqım, səlahiyyətim olsaydı, bunu qeyd edə bilərəm də, bildiyimiz kimi texnologiya dövründə yaşayırıq, sosial şəbəkələr dövründə yaşayırıq. Bunun müsbət cəhətləri var, amma mənfi cəhətləri də var. Yəni, bu mənfi cəhət olan hissələrini yasaqlayardım ki, gənclərimiz üçün mənfi yönümlü deyil də müsbət yönümlə istiqamətləndirsək, mükəmməl bir cəmiyyət əldə etmiş ola bilərdik. Düzdür, texnologiya, elm inkişaf etdikcə cəmiyyət də özü də formalaşır, sivilizasiyalar yaranır, cəmiyyət özü də müəyyən mərhələlər keçir. Yəni, bunu tarixi biliklərimizə də əsaslanaraq deyə bilərik, quldarlıq olsun, iqtisadizm cəmiyyəti, quldarlıq, feodalizm, sosializm, ondan sonra həmsinin kapitalizm dövrlərini qeyd edə bilərik. Yəni, bu sosial şəbəkələrin mənfi olan xüsusiyyətlərini məncə məhdudlaşdırardım ki, bu gənclər üçün heç də yəni
mənə görə xoş görünmü bir hadisə deyil. Bəzisinin xoş görünmü ola bilər, amma mənə görə deyil. Yəni, sosial şəbəkələr yalnız mənfi cəhətlər üçün yox, müəyyən məlumatlar əldə etmək üçün bugün Azərbaycanda olub, dünyanın başqa bir ölkəsində olan, hər hansı bir dövlət xadimi ilə mi desək, işçisi ilə mi desək, əlaqə yarada bilirik. Bu, müsbət yönümlüdür. Onlar hər hansı bir məlumatlar əldə edə bilirik, bilimiz, dünya görüşümüz formalaşır. Ancaq mənfi cəhətlərində biz bunları əldə edə bilmirik axı. Məhz bunun üçün müsbət yönümlü olsa gənclər üçün həm mükəmməl olar, həm də cəmiyyətimiz üçün mükəmməl bir gənclik yarada bilərik, mükəmməl bir cəmiyyət. Çox gözəl, dəyərli Radio Qərb dinləyiciləri, bizim verilişimiz davam edir və biz Gülaya xanımdan gənclər məsələsini danışırıq. Bütövlükdə bizim verilişimizin formatı, yəni bölgədən ölkəyə baxış, bölgə gənclərinin, bölgə gənclər icmasının problemləri, fikirləri, düşüncələri ilə bağlı danışırıq. Gülaya xanım, yəni bir çox hallarda olur ki, yalnız gənclər üçün yox, başqa yaş kateqoriyasində olan insanlar üçün də olur ki, onların məsələn işlə bağlı problemləri olur, əmək haqqı yetərsizliyi olur. Yəni ixtisas seçirlər bəzən, onu biraz danışdıq ki, yəni öz istədikləri ixtisasları, məsələn siz seçmisiniz öz ixtisasınızı, istədiyinizi, amma elə insanlar var ki, onlar istədikləri ixtisas seçmirlər və yaxud da o sahədə çalışmırlar oxuduqları üzrə və yaxud da əmək haqqı qane etmir və yaxud da məsələn bazar tələbatına uyğun olmur da. Yəni təklif məsələsi var da. Bəli, tələb təklif. O baxımdan da, yəni, məsələn, bir gənc olaraq çevrənizdə, məsələn, görmüsünüzmü ki, məsələn, insanlar, gənclər, 30 yaşa kimi gənc sayılır qanundan, yəni, bax, bu problemləri yaşayırlar. Bəli, müşahidə etmişəm, yəni, ətrafımda olan gənclər, bəzi hallarda bu problemlər olduğu üçün, seçdiyi ixtisası bakalavr təhsili müddətində bitirsə belə həmin yönümdə istiqamətlənmir. Qeyd etdiyiniz kimi, bəlkə də onun əmək haqqısı, maddiyyatı onu ödəmir, onun tələblərini ödəmir. Çünki cəmiyyətdə belə bir tarazlıq var da, tələb və təklif qanunları. Bir var insanın tələb etdiyi, bir var təklif edilənlər əsas məsələdir. Məsəl üçün, müəyyən cəmiyyəti götürsək, normal bir həyatımızı götürsək, məsələn, alış-veriş etmək üçün gedirik. Buna ehtiyacımız var, bu mütləq əldə edilməlidir. Amma ehtiyacımız olmayan bir şeyə müəyyən vəsait xərcləməyimiz o qədər də yəni, məqsəd yönümlü deyil. Amma ehtiyacımız olana, yəni ehtiyacımız olmayana yatırdığımız kapital ehtiyacımız olan sahəyə yatırsa, məncə daha mükəmməl olar. Düzdür, yəni cəmiyyət belədir, gənclərin seçdiyi ixtisas mı desək, yaxud da digər yaş hüdudlarında olan insanlar mı desək. Amma mənim fikrimcə, əgər gənc öz istədiyi ixtisasa yələnirsə, ya onun üçün heç bir mühit fərq etmir. Yəni, müəyyən əmək haqqı ilə də qanun ola bilir. Əgər mükəmməl bir əmək haqqı əldə etmək istəyirsə, bu zaman ixtisasının mütəxəssisi və peşəkar olsun. Bu zaman haqqında, hüquqlarını da tələb edə bilər. Yəni, öz biliyinə, savadına, necə deyim, məlumatlarını dəqiq bilən insan haqqını, hüququnu da tələb edə bilər. Bu zaman heç bir idarə müəssisəsi onun haqqını əlindən ala bilməz. Aha, çox gözəl. Bir sıra məsələlər də var ki, onu istəyirəm danışaq, xəyalınızdakı həyat. Yəni, onun rəngini sözlərlə təsvir etsəniz, yəni necə bir yaşam arzusundasınız? Xəyal əlbəttə ki, bir xəyal var, bir də dünya və həyat var. Bunlar heç vaxt bir-birilə, yəni üst-üstə düşmür. Xəyal başqa olur, ancaq realda yaşananlar başqa. Xəyal həmişə rəngarəng olsa, mənim fikrimcə, yəni rəngarəngli söhbət nədən gedir? Müxtəlif rənglərdən ibarət olsa, müxtəlif baxış açıları olsa daha gözəl olar. Yəni, mənim fikrimcə, xəyalımdakı həyatı əgər real etmək istəyirsənsə, xəyalların arxasında getməlisən. Çünki getmədiyin halda müəyyən qədər sonradan onun peşmançılığını hiss edirsən ki, kaş gedərdim. Çünki belə bir deyim var da, həyatda olan hər hansısa bir hadisə insan üçün mənfi götürülə bilməz. Ya onun üçün bir dərs olur, yəni müəyyən bir təcrübə qazana bilir, ya da yeni bir insanlar qazanır, yeni dostlar əldə edə bilir. Yəni, insanların belə qarşılaşması heç vaxt təsadüfi deyil. Ya ona ömürlük dost kimi qalırlar, ya da ömürlük ona dərs kimi qaldıqlarını qeyd edə bilər. Yəni, xəyal dünyamız nə qədər rəngarəng olsa, real həyatda da
həyatımız o qədər daha dünya görüşlü, daha rəngarəng ola bilər. Yəni, xəyalımızda heç o ümitsizliyə qapılmayan, bütün yaş kateqoriyalarından bunu qeyd etmək istəyirəm ki, ümitsizlik hər şeyin sonudur. Ümit heç vaxt bitmir, ümit heç vaxt tükənməməlidir. Aha. Əlbəttə ki, yəni xəyal qurmaq çox önəmlidir. İnsanın ilham qaynağıdır və insanı həyatla bağlayan ən önəmli ünsürlərdən biridir. Yəni o boyda dünyanın ən parlaq beyinlərindən biri olan Albert Einstein belə xəyal qurmağı çox önəmli hesab edirdi və o baxımdan da insan öz həyatını əlbəttə ki, gözəl yaşamaq istəyirsə, öncə onun xəyalını qura bilən memar olmalıdır deyə düşünürəm. Dəyərli dinləyicilər, bizim gənc düşüncə verilişimiz davam edir. Maraqlı mövzularımız var. Qarşıda bir neçə suallarımız da var. Onları da istəyirik ki, Gülaya xanımla soruşaq. Bütövlükdə bu verilişdə açıq şəkildə deyim ki, hər hansısa bir təklifiniz olarsa, ideyanız, fikriniz varsa, əlbəttə ki, səsləndirə bilərsiniz. Biz də sizin səsiniz ola bilərik. Gənclər olaraq yalnız belə deyək, yəni bu düşüncə olaraq yox, problem olaraq yox, ola bilər ki, təklif olsun. Yəni bura açıq mikrofondur gənclər üçün. Gülay xanım, o baxımdan da yəni bildirə bilərsiniz hər hansısa bir başınıza maraqlı bir hadisə gəlib. Bəlkə elə bir şey var ki, onu burada səsləndirsəz faydalı ola bilər kimin üçünsə və yaxud da sizə hər hansısa bir dəstək ola bilər. Məsələn, deyək ki, aidiyyatı qurumlar. Yəni o baxımdan da yəni biz açıq mikrofon fürsəti yaradırıq, çünki gənclər adətən düşüncə ilə, ideya ilə, təkliflə dolu olur və siz də vurğuladınız, tarixə marağınız var, böyük hədəfləriniz var, kitablar oxuyursunuz. Yəni, bunlar hamısı filmlər izləyirsiniz, əlbəttə ki, bunlar önəmlidir. Yəni, çağdaş Azərbaycan gənci məsəl tarixinə sahib çıxaraq, öyrənərək, əlbəttə ki, öz millətini irəli apara bilər. Azərbaycanın ən böyük maarifpərləri, ən parlaq beyinləri məhz bu şəkildə öz dəsti xəttini yaradıblar. Dəyərli dinləyicilər, verilişimiz davam edir və gənc Gülayı xanımdan soruşmaq istəyirəm, gənclik və dostluq. Bax, dost qazanmaq sizcə yaxşı bir dost necə olmalıdır? Yəni, dostluqda nələrə üstünlük verirsiniz? Dostluqda daha çox üstünlük verdiyim hər kəs dost ola bilər, sözdə dost ola bilər. Amma ataların deyimi olduğu üçün dost dar gündə tanınır. Yəni, dara düşdükdə əsl dostluq ortaya çıxır. O zaman sənin yanında kim varsa, o sənin əsl dostun olur. Əslində, belə qeyd edim də, indi mən öz həyat təcrübəmi desəm, mən həyatda hər kəsinə yəni, dostluğa üstünlük verirəm, fikirlərimizi bölüşürük, müasir gənciliklər, yəni nə qədər dostun olsa o qədər fikirlərin daha çox-çox alır, dünya görüşün, cəmiyyət onun aktuallığın, fəallığın. Ancaq müəyyən elə dostlar var ki, o daha sənə daha yaxındır. O da yəni necə deyim, sənin qəlb dostundur bir sözlə qeyd etsək. Məsələn, elə insanlar var sənə yaxınlaşmaqda dost kimi yaxınlaşmır. Bəlkə də sənin hər hansı bir fikirlərini istifadə etmək üçün yaxınlaşır. Sənin fikrin, sənin dünya görüşün ondan daha üstündür. Ancaq o səndən yəni bununla bərabər köməkçilik alır. Sonradan isə həmin layihə mi desək, təqdimat mı desək, hər hansısa bir proqram mı desək, öz adından istifadə edir. Yəni, belə, cəmiyyətdə belə dostlar da biz mütləq şəkildə yəni, müşahidə edirik. Ancaq elə dostlar var ki, dost mənə görə daima bir-birinə dəstək olan, daima dar günündə onun yanında olan, onun fikirlərinə hörmət edən, belə bir insan olmalıdır məncə, daima onu dəstəkləyən. Yoxsa hər hansısa bir uğursuzluğa düçar olduqda sən bacarmadın deməklə olmur. Hətta belə bir deyim də var, dost sənin üçün, sənin pis günündə sənə heyfsənə bilə. Əsl dost odur ki, sənin qazandığın nailiyyətlərə sevinə bilsin. Aha, çox gözəl. Gülay xanım, bizim verilişimiz davam edir, dəyərli dinləyicilər. Bilmək istəyirəm, yəni özümüzdən, həyatdan danışdıq, bir qədər kosmosa gedək. Kosmoslulara, yad planetlərə inanırsınızmı? Yəni, mən o qədər də yox. Yəni, hər şey insanın özəlindədir. Texnologiya, yəni yad planetlər adımlı mənə görə heç bir fikir yoxdur. Çünki bugün dünyanın ən öndə gedən texnoloji ölkələrini görə bilirik. Hətta bugün yad planetlərə söhbət getdi. Digər planetlərdə artıq Marsda həyatın olub-olmayacağına bağlı tədqiqatlar da aparılır. Bunu xüsusilə
Məsələn, Çin, Yaponiya alimlərinin apardığı araşdırmalardan da qeyd edə bilərik. Həmçinin Qərb dövlətlərinin apardığı araşdırmalardan da qeyd edə bilərik ki, yəni bu insanların müəyyən bir necə deyim, düşüncə tərzini insanlar yad planetlərlə təzir edir, yəni müəyyən məhdudlaşdırır. Hər şey insanın özəlidir. İnsan özü yaradır o yad planetləri də. Həmçinin müəyyən kosmos qeyd etdiyimiz kimi müəyyən yelə qeyd edək də texnoloji vasitələrdən istifadəni də digər planetlərə səyahətləmi desək ən çox demək ki, səyahət edilən yəni Ay'a səyahət edilmişdir. Qeyd etdiyimiz kimi ilk dəfə yəni yad planet, yəni dünyanı tərk edən Yuri Gagarin olmuşdur. Bəli, 12 aprel, bəli, 2 gün önce. Bəli, yəni yenə də qeyd etdiyimiz kimi bunu bacaran insan oldu. Yəni bunun yad planetinin heç bir əlaqəsi yoxdur. İnsanın əzimkarlığı, insanın dünya görüşü və onun biliyi, düşüncəsi, potensialı mövcud. Çox gözəl. İnsanlardan, dostluqdan danışdıq. Son 3-4 sualımız qalıb. Biraz da təbii ki biz insanlar təbiətin bir parçasıyıq. Fəlsəfədə də, filosoflar da deyir. Yəni bitkilər, canlılar, insanlar, bütün yaradılış, kosmos, ulduzlar. Heyvanlara münasibətiniz necədir? Bəslədiyiniz hər hansısa bir heyvanınız var mı? Evcil. Bəli, heyvanların münasibətim həqiqətən müsbətdir. Yəni mənim fikrimcə insanın az öncə dostluqdan söhbət getdi. İnsanın ən yaxın dostu onun ev heyvanı da ola bilər. Yəni elə insanlar var ki, onun həmin ev heyvanıyla da söhbət edə bilər. Bəslədiyim evcil heyvanlardan ən çox sevdiyim pişiklərdir. Yəni daha çox sevirəm. Hətta yəni burada olmasa belə öz daimi yaşayış yerimdə var. Evimdə yəni saxlayıram belə heyvanları. Onlara daima qayğı göstərmək, yəni onların dili yoxdur deyə bu demək deyil. Əslində mənim fikrimcə cəmiyyətdə elə insanlar var ki, yəni heyvanlar onlardan daha düşüncəlidirlər. Yəni bunu müşahidə də etmiş həqiqətən oluruq. Çox düşüncəlidirlər. Məhz buna görə də hal-hazırda dövlətimizin də heyvanlara ayırdığı qayğını görə bilərik. Bunu bir neçə gün əvvəl mi desək, müəyyən bir müddətini desək, Şuşada yəni heyvanlar üçün azad olmuş ərazilərdə qoruqlar yaradıldı. Ev heyvanları pişiklərin yaşaması üçün müəyyən necə deyim, o evlər mi desək, evcil kiçik evlər mi yaradıldı desək, yəni bunu səhv etmiş ola bilmərik. Dövlətimizin də heyvanlara qarşı münasibəti olduqca müsbətdir. Yəni təbiət qoruqları olsun, yaradılması, hal-hazırda qırmızı kitaba düşən heyvanların qorunması və yaxud da digər heyvanların qorunması kimi proseslər müəyyən yəni bu qanunu pozan şəxslərin müəyyən məsuliyyətə cəlb edilməsi mənim fikrimdə müsbət yönümlüdür. Çünki bu təbiəti qorumağa yönləndirilib. Yəni bunu biz özümüz sosial şəbəkədə istifadə edən gənclər görə bildik ki, təbiətdən söhbət getdi, heyvanlardan söhbət getdi. Təbiətin bir qolu da fikrimcə ağaclardır. İnsan bir oksigeni əldə etmək üçün ona neçə trilyonlarla vəsait lazım olur. Amma maraqlısı bundan ibarətdir ki, ağaclar bu oksigeni bizə heç bir təmənnasız bəxş edirlər. Yəni təbiəti qorusaq, heyvanlara qorusaq, o qədər də sağlam gəncliyimiz, müsbət cəmiyyətimiz ola bilər. Çox gözəl, maraqlı fikirlər səsləndirdiniz. Əlbəttə ki, heyvanlar da təbiətin bir parçasıdır və bir cümlə ilə qeyd elədiniz ki, bəzən olur ki, elə heyvanlar var ki, onlar insanlardan daha yaxşıdır. Yəni, əslində, bütövlükdə hər birimiz özümüzə tənqidi yanaşmağı bacarmalıyıq deyə düşünürəm. Mən də daxil. Yəni, Gülay xanım tarixçidir və 1969-cu ilə qədər dünyada bilinən 14.500 döyüş olub və o döyüşlərin bir çox sədalətsiz olub. Milyonlarla insan qətlə yetirilib, həm də günahsız şəkildə. Yəni, insan o növdür ki, o canlıdır ki, bir-birini günahsız şəkildə öldürür və sonra da özünün zəkasının olduğunu deyib, heyvanlardan üstün bilir və o baxımdan da əlbəttə ki, yəni insanların da özünə tənqidə yanaşacaq çox nöqtələri var. Heyvandır, bitkidir deyib, biz onları, yəni özümüzü onlardan üstün bula bilməliyik. Yəni, biz onlarla vəhdət şəklində yaradılmışıq. Xanımın da dediyi kimi, yəni onlar bitkilər bizə oksigeni verir, biz isə onlara karbonu veririk və yaşam qarşılıqlı şəkildə formalaşır. Gülay xanım, son iki sualda verək, sizinlə bağlı verilişimizi yekunlaşdıraq.
Değerli dinleyiciler, bizi bir daha hatırlatmak istedim ki, qərbxəbər.com saytından sağdan Radio Qərbi seçerek dinleyebilirsiniz. qərbxəbər.com saytında dünyada, ölkədə və bölgədə baş verən bütün haberleri izleyebilirsiniz. Daim yenilənən səhifəmizdə bizim həmçinin Facebook səhifəmiz var və YouTube kanalımız var. Qərbxəbər yazaraq bizi tapa bilirsiniz. Telegramda və Instagramda da biz daim yenilənən xəbərlərimizlə xidmətinizdəyik. Və son bir neçə suallar vermək istəyirəm. Əslində, gənclərlə bağlı bir sıra mövzular var. Hər bir gəncin özünün öz yanaşması olur, öz düşüncə tərzi olur, əlbəttə ki. Yəni, biz burada bir sıra məsələləri danışdıq. Təbii ki, dostluq, peşə seçimi, kitab, oxuma, qirayət, ondan sonra boş vaxtların əlbəttə ki, dəyərləndirilməsi. Yəni, insan üçün nə kimi maraqlı mövzular var, biz çalışırıq hamısına toxunaq. Yeri gəlmişkən, bizi YouTube üzərindən izləyən izləyicilərimiz, dinləyicilərimiz həmçinin dinləyənlər fikirlərini yaza bilərlər. Hər hansısa bir mövzu ətrafında danışmağımızı istəyirlərsə, əlbəttə ki, onu da yəni bildirə bilərlər. Belə, Gülay xanım, son suallardan biri bildirmək istəyirəm. Yəni, həyatda sizi ən çox sevindirən şey nədir? Həyatda məni ən çox sevindirən özümün əzimkarlığımı deyim. Yəni, əzimkar olan hər bir gənc mi, insan mı desək, hər şeyə nail ola bilər. Yəni, kimsə onu bir addım geri atırsa, o iki addım önə getməlidir. Yox, mən geri atıldım, artıq bu cəmiyyətin fəal fərdi ola bilmərəm düşüncəsi formalaşmamalıdır. Yəni, özümü xoşbəxt sayıram, çünki belə bir düşüncəm yoxdur. Yenə də deyirəm, o insan bacardısa, mən də bacararam kimi düşüncəm var və gənclərə də bunu məsləhət görürəm ki, heç vaxt onlara psixoloji sarsıntılar edən insanların fikir və düşüncələrlə getməsinə. Sən bacara bilməzsən, digəri başqadır səndən, bacara bilər, xeyr, bacara bilər deyil də, o bacarıbsa, yəni sən də bacara bilərsən, sənin ondan heç bir, necə deyim, əksikliyin yoxdur. Sən də bir gəncsən, sən də o cəmiyyətin fəal bir üzvüsən, yəni istədiyinə nail ola bilərsən. Hətta belə qeyd edək də, xoşbəxt etməkdən düşdü, Albert Einstein-dən söhbət düşdü. Albert Einstein vəfat etdikdən sonra mütəxəssislər ondan icazə alırlar ki, olarmı, yəni siz vəfat etdikdən sonra sizin nəşinizdə hər hansısa bir araşdırmalar aparaq, tibbi ekspertizalar aparaq. Aparırlar, xüsusilə də beyin üzərində araşdırmalar aparırlar. Baxırlar ki, heç bir fərq yoxdur, beyin neyronları olsun, qəsəməl olursun, yəni beyin düşüncə tərzi eynidir. Amma Albert Einstein ölümündən əvvəl də bir məktub yazır və deyir ki, mən vəfat etdikdən sonra istədiyinizə nail olunsa bu məktubu açarsınız, oxuyarsınız və məktub sonda açılır, oxunur. Albert Einstein burada belə yazmışdır ki, əslində, heç birimizin düşüncə tərzimiz fərqli deyil. Hər birimiz eyniyik, beyin quruluşumuz eynidir. Yalnız əzimkarlığımız var, yəni mübarizəmiz var ki, biz istədiyimizdə nail olmağımız üçün bunu yəni əldə edə bilərik. Həmçində, gənclərə bir az öncə psixoloji təsir dedim. Albert Einstein-ə söhbət gedirsə, o heç vaxt yəni dərslərində də həyatını araşdırmışsa, heç vaxt yüksək qiymətlər alan bir insan olmayıb. Amma bu gün hal-hazırda yəni dünyanın tanınmış məşhur alimlər sırasında ad çəkilir fizika elmi sahəsində. Yəni sizi tənqid edən şəxslərə fikirlərinə necə deyim, onların düşüncələrlə getmiş, öz düşüncələrinizlə getsəniz daha gözəl olur. Çox gözəl. Elə Cəlil Məmmədquluzadənin də Qori müəllimlər seminariyasında oxuyarkən qiymətlər yüksək olmayıb, amma bugün Azərbaycan ədəbiyyatının ən parlaq beyinlərindən və qələm adamlarından biridir əlbəttə ki. Sonuncu sualımı səsləndirirəm sizə. Sualdan sonra hər hansısa bir əlavələriniz olsa bildirə bilərsiniz. Məsələn, indiki həyatınız haqqında film çəkəcək olsaydınız, adını nə qoyardınız? İndiki həyatım haqqında yəqin ki, xəyallarım, arzularımdır. Arzularım, gələcəyim çox xoşbəxtliyimdir. Yəni, biraz öncə də qeyd etdiyimiz kimi, xəyal dünyası sonsuzdur. Xəyallar qurduqda arzularımıza da çata bilərik. O arzular bizi gələcəyə, gələcək isə bizi xoşbəxtliyə apara bilər. Aha, çox gözəl. Dəyərli dinləyicilər, Gənc Düşüncə proqramı 14 aprel 2022-ci il tarixinə olan buraxılışını tamamlamaq üzrədir. Biz bugün Gülayə xanımla birlikdə idik. Bizi dinlədiyiniz üçün təşəkkür edirik. İrəlidə bizim gözəl verilişlərimiz olacaq və sizə açıq bir proqramdır bura. Bir sonraki verilişlərdə görüşərək deyib sizinlə sağollaşıram.